Bizi narahat edən Kəmkir rayonu Əliyəquplu kənd sakini Əliyev Zahiddir. Biz çox narahatıq ki, baxmayaraq ki, kənd nümayəndəsi Məmmədov Nurəddin və Mərdanov Tariyel vəzifələrindən azad edirlər. Ancaq bu qədər pulun qarşısında onlar yenə də hələ də küçələrdə gəzirlər. Bu haqda tədbir görülməli, xalqın əsəbinin sakitləşməsinə çalışmaq lazımdır. Cənab Prezident, bu adı çəkilən şəxslər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Təcili cinayət işi qaldırılmalıdır. Bunların işi, adı çəkilən şəxslərin işi, fəaliyyəti araşdırılmalı və bunlar cinayət məsuliyyətinə cəlb olunmalıdırlar. Bu haqda bizə kənd əhalisi də müraciət etmişlər. Biz bunu gözləyirik. Prezident, mən Şəmkir rayon Əliyəqlu kənd sakini Əliyev Kirə sizə müraciət edirəm. Məmmədov Nurəddin Əliyəqlu kənd icra nümayəndəsi qeyri-qanunu pay torpaqlarında tikililər aparır. Kəndə ayrılan iki artizanın pulunu yiyib, mənimsəyib, İpək yolunun altına düşən pay torpaqların kompensasiya pullarını mənimsəyib, küllü miqdarda milyonlarla pulları mənimsəyib, üç kəndi birləşdirən magistral İpək yolunu darmadağını dağıdıb, sonradan dedi ki, İpək yolu özümüz asfaltlayacaq, əvvəlki vəziyyətində olacaq yol eləmədi, maşınlar işləyə bilmir, xalqı, milləti pis vəziyyətdə qoyur. Hal-hazırda onu işdən azad ediblər, amma ki, məsuliyyətə cəlb etməyiblər. Biz kənd əhalisi istəyirik ki, o adam qolu qandallı aparılsın, onun haqqında cinayət işi tez bir zamanda cinayət işi qaldırılsın, məsuliyyətə cəlb olunsun, kənd əhalisi ondan sonra sakitləşir, rahatçılıq tapsın. Yoxsa məcburuq ki, biz İpək yoluna çıxaq, yol kəsək ki, nədir-nədir bu adam, bir dənə bu adam 5000 əhalinin boğazına apardığı tikəni əlindən alıb udubdur. Görək, bu kimdir, kimin adamıdır, nəyə qərəhlənibdir. Xahiş edirəm, bu haqda ciddi tədbir görürsün, araşdırırsın. Mənim oğlum hərbiçidir. Hərbiçi oğlumu aldığım 20 il bundan əvvəl həyət, yəni torpaqda gücüm çatıb ev tikə bilmədiyim üçün gəlib mənim 20 illik həyət, yəni torpağımı əlimdən alır. Mənim o hərbiçi oğlum bu dəqiqə Füzulidə cəbhə bölgəsində erməni ilə üzbəyəz orada döyüşür. Belə devlət məmurları da, Məmmədov Nurəddin kimi devlət məmurları da burada arxeyin sərbəst pul yığır, maşınlar alır, qıraqdan evlər alıbdır, oğlunu işə qoyubdur. Mən niyə oğlumun biri boşda qalıbdır, onu mən işə qoya bilmirəm.